Kıbrımın kenarında dayanan eli koynunda dayım ağlar, emim ağlar. Ay kardeş, ay kardeş. Bakının Binəqədi rayonunda baş vermiş son illərin ən qəddar qətlinin təfərrüatları bəlli olub. M1444 ləqəbi ilə tanınan Masallı sakini, 1988-ci il təvəllüdlü Emin Ehtiramoğlu Səfərovun qətlində bir nəfər deyil, 6 nəfər iştirak edib. Fəryad edən ananın dediklərini soyuqqanlılıqla dinləmək qeyri-mümkün idi. Ananın sözlərinə görə 80-ə yaxın bıçaq zərbəsi ilə xüsusi amansızlıqla qətlə yetirilən Eminin ölümünü Zaur adlı şəxs sifariş edib. Efir vasitəsilə ölkə başçısına, Mehriban Əliyevaya və digər qanunverici orqanlara müraciət edən ana, övladının qatillərinin qanun qarşısında cavab verməsini tələb etdi. Mədəd Quliyevdən bir ana kimi onun böyük hörmətim var. Ramin Yusubovdan ana kimi onun da balaları var. Bir də mənim xanımım, Mehriban xanım, onun qatilləri tutulmayıb axı. Onun qatilləri heç biri tutulmayıb, hamısı çöldə gəzir. Mən xahiş eləyirəm. Mənim balamın qatilin qoyma yerdə. Eşidirsən, zar çöldə gəzməsin. Həştad bıçağın qatili çöldə gəzə bilməz. Bağırsağı çölə töklənin qatili çöldə gəzə bilməz. İlham, Mehriban xanım, ey cənab prezident, bağışda. Birin deyirəm, balamın dərdindən birin yaddan çıxır. Mənim qatilim çöldə olmasın. Yalvarıram. Sibariş verən tutulsun. O birisi yalandan gedib girib. Prokurul arxeyindir. Bilmirəm onun işini hansı prokurul aparacaq. Həmin prokurul arxeyindir. O prokurul da işə qanunla baxsın. Ümid edirik ki, ölkə gündəminə çevrilmiş qətli törədənlər tezliklə qanun qarşısında cavab verəcəklər. Ananın fəryadını eşidən aidiyyatı qurumların məsələyə biganə yanaşmayacağına inanırıq.